Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Nazirlər Kabineti əlavə dəyər vergisindən azad olunan bilavasitə kənd təsərrüfatı təyinatlı suvarma və digər qurğuların, maşınların, avadanlıqların və texnikaların, habelə onların ehtiyat hissələrinin siyahısının təsdiq edilməsi və əlavə dəyər vergisindən azad olunan kənd təsərrüfatı texnikalarının ehtiyat hissələrinin siyahısının təsdiq edilməsi haqqında 31 Mart 2020-ci il tarixli qərarının ləğv edilməsi barədə vergi məcəlləsində dəyişiklik edilməsi haqqında 3 dekabr 2021-ci il tarixli qanunun tətbiqi və həmin qanunun tətbiqi ilə əlaqədar bir sıra məsələlərin tənzimlənməsi barədə ölkə prezidentinin 29 dekabr 2021-ci il tarixli fərmanının 2.1.3-cü yarım bəndinin icrasını təmin etmək məqsədi ilə qərar qəbul edib. Vigaz xəbər verir ki, bununla bağlı yeni qərarı Baş nazir Əli Əsədov imzalayıb.